isme adı ise Geoffroy Guichard. Başka bir sözle aynı zamanda onu da biz diyebiliriz ki Saint-Étienne Fransa'nın en köklü klublarından sayılır. Yani öyle nəticə kimi Saint-Étienne en çok Fransa şampiyon olduğunda biz misal kimi yani çekebiliriz. En çok şampiyon olan klubdur ve Qarabağımız hazırda səfərdə Qazan adlı stadionda tək elə bu ölü yaşadığın arenasında Qarabağ Saint-Étienne'i pişirsin. Pişirsin. 3 hal bizim olsun. Maksim Medvedev 15. dəqiqə. Uzun ötürmə. Vüqar Nadirov topu qəbul etdi. Vüqar Nadirov! 1-0 mükəmməl. Reynaldo'nun əvəzinə əsas heyətdə oynayan Vüqar Nadirov bizi necə sevindirdi 15. dəqiqədə 1-0. Vüqar Nadirov! Bravo! 5. oyununda qolunu vurur və gözyaşlarını saxlaya bilmir. Əhsən sənə Vüqar. Türkiyə bayrağı da var orada. Vüqar Nadirov mükəmməl gol vurdu burada. Aşırma cəhd, əla ötürmə Maksim Medvedev'dən. İki futbolçunun arasından topu hara vurdu Vüqar Nadirov. Möhtəşəm gol. Fikir verdinsə ikinci cəhdində topu saxladı və dərhal da aşırma cəhdlə fərqləndi. Qapçı heç nə edə bilmədi. Rufiye, Stefan Rufiye yerindən belə tərpənə bilmədi. Burada Vüqar Nadirov. Perren de orada gecikmişdi. Saint-Étienne'in kapitanı. Və qapçı da burada heç nə bilməz. Vüqar Nadirovun topu əllə saxlamasına. Amma mənası yoxdur. Qarabağımız hesabda öndədir. Və Qarabağ hazırda səfərdə Fransada ən çox çempion olmuş bir klubu məğlub edir. Le Chaudron adı bize düştü. Həqiqətən də Qazan mənasını daşıyan arenanın adı bize düştü. Qarabağımız da gol vurdu. Topa nəzarət bizdə. Və Inter öz meydanında uduzur Dnepr'a. Dnepr hesabı açdı. Təbii ki bizim üçün yaxşı nəticə hesab olunmaya bilər, amma hər halda Qarabağın taliyi öz əlindədir. Bəli. İçeride Almeida'dan adeten ideal ötürmeler biz görürük tez. Kevin Teofil Katrin. Out bizim. Kal. Bu hepsi tekrarına bakarak topun da mübarize gelirdi. Başlamıştı. Saint-Étienne komandasının baş mevkisini görürsünüz. Christophe Galtier. Artık 5 ildir. Uzun müddətdir Saint-Étienne'i çalışdırır. Qurban Qurbanov kimi. Qurban Qurbanov isə 6-cı ildir Qarabağda işləyir. Və bu məşqçi Saint-Étienne'ə Fransa Liga Kubokunda qazandırıb. Bədavi Hüseynov diqqətli olmalıdı. Saint-Étienne hücumu. Hüseynov səhvini düzəltdi. Hücum cəhdi davam edir. Aldı düzələcəklər. Gradel'dən. Bədavi. Əla. Orada pozonusu qeydə almaqlardı, amma hakim davam deyir. Gradel'dən yerlə ötürmə, qapçı. Şiş, təkcə zərbə top qapıdadır. Ay, ay, ay. Ay, ay, ay. Hesab bərabərləşdi Fransada. Şiş, ilk epizodda yaxşı oynadı. Komandamızı xilas etdi, amma təkrar zərbə qarşısında aciz qaldı. Təkrar zərbəyə isə gələn müdafiəçilərimiz imkan verməyəydilər. Orada futbolçu olmalıydı. Maraqlıdır görəsən, ofsayt var idi mi?